Yanvar ayının 18'inde Bahçeşehir yol polis idarəsinin qarşısından 15 nəfərə yaxın hansısa bir idarənin işçiləri mənə yaxınlaşır. Qolumu qandalı vurub, biz yerine kəlmə işlədiblər ki, biz prezidentə tabi orqanıq. Oradan əli qandalı şəkildə mindiriblər mənə maşına döyəliblər. Gətiriblər orada Yasamal qəbiristanlığının içinə. Orada məni 45'lik bir saat ərzində vəhşicəsinə döyüblər. Əli qandallı şəkildə. Sayılarda bir 8-10 nəfərə yaxın olan insanlar. Vətəndaşın əli qandallı qəbiristanlıqda döyülməsi və digər iddialar cəfəngiyatdı. Həqiqəti əks etdirmir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev mətbuatın sorğusuna cavabında bildirib ki, bu iddiaların haradan və necə qaynaqlandığı bəllidir. Vətəndaş verdiyi məlumatlarda əsas məqsədini şəxsi maraqlarından irəli gələn hallardan yayındıraraq, əvvəllər tanıdığı şəxsi qərəzli olaraq ləkələməyə cəhdidir. Faksız və sübutsuz iddialar səsləndirir. Unudur ki, onların müraciət və şikayətlərinin bütün təfərrüatları araşdırılıb, Baş Narkotiklərlə Mübarizə İdarəsinin rəhbərliyi tərəfindən qəbul edilməklə yanaşı, etdiyi şikayətlərin əsassız olması ilə bağlı ərizələr yazıblar. Açıqlanmasını qəbul etmədiyimiz hallar istisna olmaqla, diqqətinizə çatdırırıq ki, Vüqar Aliyev narkotik vasitələrin internet üzərindən əldə etməsi barədə daxil olmuş əməliyyat məlumatı əsasında, yanvar ayında o, baş idarəyə dəvət edilərək barəsində daxil olan məlumatlarla bağlı profilaktik xarakterli söhbətlər aparılaraq sərbəst buraxılıb. Baş idarədə Vüqar Aliyev həqiqətən də sosial şəbəkə üzərindən tanımadığı şəxslərdən narkotik vasitələr əldə etmək bacarığını etiraf edib. Baş idarəyə dəvət olunmasından qeyzlənən Vüqar Aliyev və valideynləri onun güya sifariş əsasında polis orqanına dəvət edilməsinə görə qərəzli və böhtan xarakterli şikayətlər etməyə başlayıblar. Konkret olaraq şikayətçilər baş idarəyə dəvət edilərək qəbul edilib, onlarla müvafiq qaydada izah edici söhbətlər aparılıb və müraciətlərində polis əməkdaşlarının qanunsuz hərəkətləri barədə göstərilən xüsusatların əsassız olması bildirilib. Bundan sonra vətəndaş Vüqar Aliyev və valideynləri ərizə yazaraq şikayətlərinin olmadığını bildirərək müraciətləri əsasında aparılan araşdırmanın dayandırılmasını xahiş ediblər. Lakin bir müddət sonra Aliyevlər yenidən baş idarəyə gələrək yol polisində xidmət edən kürəkənlərinin törətdiyi qanunsuz əmələ görə intizam tənbih tədbiri görüləcəyi təqdirdə yenidən polis əməkdaşları barədə şikayət edəcəklərini və bunu sosial şəbəkələrdə paylaşacaqlarını bildiriblər. Polis əməkdaşları haqqında onların səsləndirdiyi fikirləri qəti olaraq təkzib edirik. Sübutsuz və faksız səsləndirilən bütün iddialar cəfəngiyatdır deyə Elşad Hacıyev bildirib.